İsrailin şimal bölgələri Liban ərazisindən yenidən atəşə tutulub, bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, hərbiçilər Liban ərazisindən təxminən 15 raketin atıldığını aşkarlayıb və buna görə Qərbi Qalileyanın bəzi ərazilərində hava hücumu xəbərdarlığı elan edilib. Mərmilərin bir hissəsi zərərsizləşdirilib, məlumatda qeyd olunub. Xəsarət alanlar və dağıntılar barədə məlumat verilməyib.